Asma xəstəliyindən əziyyət çəkən 12 yaşlı Sara Griffin 9 yaşında elektron siqaret çəkməyə başlayıb. Bu pis vərdiş faciəvi nəticələrə gətirib çıxarıb. Sara nəfəs almasını ciddi şəkildə çətinləşdirən infeksiyaya görə xəstəxanaya yerləşdirilib. Bu təhlükəli vəziyyət həkimləri qızı dərhal reanimasiyaya göndərməyə məcbur edib, çünki onlar qızın yalnız bir ağciyərinin normal fəaliyyət göstərdiyini müəyyən ediblər. Mütəxəssislər Saranın veypdən asılılığının sağlamlığına çox ciddi ziyan vurduğunu aşkar edib. Sara 4 gün komada qalıb, bədəni dəhşətli xəstəliklə mübarizə aparıb. Hazırda qızın vəziyyəti stabildir.